Salam. Belə bir sualı paylaşmışdıq. Daş dövrü daşlar tükəndiyi üçün deyil, başlar dəyişdiyi üçün sona çatmışdır. Düzgün fikirlər istəyir. Kim sualla tanışdaysa videonu saxlayaraq cavabı müəyyənləşdirəsən, daha sonra keçəy bizim izahə və cavaba. İzahdan qabaq yenə onlayn qrupumuzun vaxtını xatırladım. 8 fevralda 0-dan yeni onlayn qrup başlayır filoloqlar üçün. Həm MİK, həm sertifikatə hazırlaşan filoloqlar qoşula bilər həm qoşulmaq üçün, həm də dərslər barədə ətraflı məlumat almaq üçün 051 537 90 86 nömrəsinə yaza bilərsiniz. İndi bizə lazımdır düzgünlər. Dir ki, həmcin zərfliklər işlənmişdir. Burada daşlar tükəndiyi üçün və başlar dəyişdiyi üçün bunlar zərflikdir, səbəb zərfliklərdir, amma həmcin deyil, çünki eyni cümlə üzünə aid deyil birit deyil sözünə aiddir, biri sona çatmışdır sözünə aiddir. Ona görə 1 getdi. Tabesiz mürəkkəb cümlə deyil, xeyr. Daş dövrünə aiddir hər ikisi. Yəni, eee, biz bilirik ki, xəbərlərin ifadə vasitələri e, və yaxud da, e, tutaq ki, feili xəbərdir, zamanları, təsdiq, inkarı bunlar cümləni tabesiz mürəkkəb cümlə eləmir. Yəni həmzis xəbərliyini əlindən almır. Tabesiz mürəkkəb cümlə deyil bu, sadə cümlədir. İki xəbər işlənmişdir, bəli. Burada "deyil" sözünün müstəqil xəbər olmasına bir nümunə var. İstisna bir haldır bu. Normalda "deyil" qoşuduğu sözlə birlikdə xəbər olur. Elə bil ki, "dır" şəkilçisinin əksidir də bu. Necə ki, "kitabdır" birlikdə götürülür, "kitab deyil" də birlikdə götürülür. Amma bu cür nümunələrdə özünəsa virgül gəlirsə, "yox" mənasında dursa və ya da o bizi xəbərin təsdiqi olan xəbərin inkar mənasında dursa, yəni "daşlar tükəndiyi üçün sona çatmamışdır" Başlar dəyişdiyi üçün sona çatmışdır. Bu mənada isə deyil müstəqil xəbərdir. Deməli iki xəbər var. Sona çatmışdır, bir də deyil. 3-ü götürürük. 2 səbəb zərfliyi işlənmişdir. Bəli, daşlar tükəndiyi üçün, başlar dəyişdiyi üçün səbəb zərfliklərdir. Həmcins olmasalar da bunlar səbəb zərfliyidir. 4-ü götürdük. Söz birləşməsi ilə ifadə edilən baş üzvlər işlənmişdir. Mübtəda söz birləşməsi ilə ifadə edilib. Amma xəbər yox. Xəbər sona çatmışdır, söz birləşməsi deyil, sadəcə olaraq mürəkkəb feldir. Ona görə də burada deyək ki, baş üzvlər, baş üzvlərin olmasını ən azı 2 dəfə baş üzv olmalı idi də söz birləşməsinə ifadə edilən. Yoxdur. Ona görə 5-də yanlış oldu. Düzgün cavab növbə olacaq 3 4 B variantı.